əllərində bidonlarla su daşıyırlar. Ağcabədi rayonunun Şahsevən kəndinin sakinləri susuzluqdan əziyyət çəkirlər. Kənddə qazılan artisan quyusu bir ilə yaxındır ki, quruyub. Sakinlər içməli suyu tapmaqda çətinlik çəkirlər. Bu nə qədər işləyir? İstismar vaxtı nadir. İndi qardaş təzəsi vurulmalıdır, cəmaat yaşamalıdır, cəmaat nətər yaşamalıdır? Bu nə vaxtdan da su üzünə həsrətik, suyumuz axmır, qalmış ancaq elə bulaqlardan su daşıyırıq. O da birdən işıq getirir, suyu da apara bilmirik. Bu kənddə 150 nəfər ailə var. Bir ildir biz, altı aydır bir ildir susuzuq. Qonşu kəndlərdən traktorla daşıyırıq. Sakinlər uzaq məsafədən içməli suyu əlləri və maşınlarla gətirməyə məcbur olurlar. Bu da əlverişsiz hava şəraitində ciddi çətinliklər yaradır. Diri yəkilik, diri sulaya bilmirik. Maldır, töyük, cücədir, hamısı susunlar. Ancaq əlimizlə daşıyırıq. Paltar yuyuruq, əlimizlə daşıyıb paltar yuyuruq. Vallahi hər çətinlik yaradır. Hər çətinlik. Qapıda biz çəndə su gəlir. O çənə gətirən adama yalvarırıq ki, qoy bar bu ayaq altı bir daha da şəlpəmizi yuyaq bari. Uşaq içimizdirək, bilmirik məktəb paltarını yuyaq, bilmirik çörək bişirək. Xüsusilə qış aylarında su gətirməkdə çətinlik çəkən ailələr suyu pulla almalı olurlar. Bir maşın suyu 15-20 manat aldıqlarını deyən sakinlər ayda bir neçə dəfə xərcə düşürlər. Maşınla, traktorla gətirir, çənlə, qonşu kənddən iki traktor. O da baha başlayacak. Arkadaş 15 manata gelir. Hala xatirə hörməti. Su yoktu. Çənə həftədə 30 manat verirəm, bir çən 2 ton su getireceğim. O da arkadaş 4 gün gedir. Valla pul çatdıramayım. Kənd sakinlərinin sözlərinə görə su ilə bağlı dəfələrlə aidiyyatı qurumlara və rayon icra hakimiyyətinə müraciət ediblər. Edilən müraciətlərə baxmayaraq sakinlərin dərdinə çare tapılmayıb. İcra basısına demişik, su idarəsini midir nə demişik, bərpa ayrılıb, nəzərdə tutulub, amma gəlib qazan yox. Mən özüm şəxsən Sovet sədrinə zəng eləmişəm 3-2 dəfə. O da deyib ki, bu mənmişim deyil, bələdiyəlik deyil. Demişəm, məni bələdiyə ilə calaşdırın. Calaşdırıb, bələdiyə gəlib baxıb, inşallah hə vaxtsa düzələr. Məsələ ilə bağlı Ağcabədi rayon suvarma sistemləri idarəsindən bildirilib ki, kəndin içməli su problemindən xəbərdardılar. Bu il dövlət proqramı çərçivəsində kənddə yeni su artizan quyuları qazılacaq. Yəni 2022-ci ilin əsaslı təmir planında 15 ədəd su artezian quyusunun bərpa olunması nəzərdə tutulmuşdur və bərpa işlərinə başlanılmışdır və bildirirəm ki, Şahsevən Təzəkəndində 1138 reper nömrəli və 11913 reper nömrəli su artezian quyusu təmir bərpa planına salınmışdır və yaxın zamanda bərpa olunacaqdır. Qurumdan o da bildirilib ki, quyunun qurumasına səbəb artezian quyusunun istismar müddətinin başa çatması olub. Ruzana Kərimli, Şəbnəm Qurbansoy, Xəzər Xəbər.